Salam əziz Rahat Supermarket şəbəkələrinin müştəriləri. Rahat Supermarket şəbəkələri öz müştərilərinin sağlamlığını və təhlükəsizliyini düşünərək bütün supermarket şəbəkələrinin hər bir dükanında viruslara və zərərli mikroorqanizmlərə qarşı dezinfeksiya işləri aparılır. Aparılan dezinfeksiya işlərində insan həyatı üçün təhlükəsi olmayan virus və mikroorqanizmlərin məhvinə və yaranmasının qarşısını almağa çalışan maddələrdən, eləcə də professional avadanlıqlardan istifadə edilir.